Dövlət Neft Fondunun aktivlərinin artırılması müsbət amildir. Bununla neft fonduna daha çox vəsait toplanır. Bu sözləri Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq və Əmək və Sosial Siyasət Komitələrinin birgə iclasında Maliyyə Naziri Samir Şərifov deyib. İclas çərçivəsində nazir 2023-cü ildə Azərbaycanın neftdən qazandığı əlavə gəlir barədə də məlumat verib. İlk növbədə qeyd etməliyəm ki, 1,3 milyard manat, mən qeyd etdim, 5 ay ərzində neft sektoru üzrə bizdə əlavə gəlirlər olur. Bununla əlaqədar onu da qeyd etməliyəm ki, siz gəlin nəzər salaq ötən ilin və bu ilin birinci rübündə qaz qiymətləri də dünyada. Qaz qiymətləri ötən ildə bu ilə müqayisədə 10 dəfəyə qədər azalıb Avropada. Ona görə birinci rübün yüksək nəticələri heç də ona əsas vermir ki, biz deyək ki, bütün il ərzində bizim gəlirlərimiz həmin səviyyədə olacaqdır.